Uşaqlar bizim gələcəyimizdir. Nəinki onları çizgi filmləri ilə motivasiya edirik, onları böyüdürük, tərbiyələndiririk. Həm də ki, onların qazandığı uğurlar, təhsil sahəsində xüsusən qazandığı uğurlar bizim üçün çox önəmli və fəxarət hissi yaşadan məqamdır. Dostlar, bax, bizim bir neçə məktəblilərimiz beynəlxalq olimpiadada uğurlar qazanıblar və biz qərara gəlmişik onları studiyamıza dəvət edək. İndi sizə təqdim edək. Bəli, qonaqlarımız Təhsil İnstitutunun şöbə müdiri Fuad Qarayev və olimpiadada uğur qazanmış şagirdləri. Sabahınız xeyir, xoş gəlmisiniz. Fidan Qarayeva, Şəms Əliyeva, Zəhra Bayramlı, düzdür? Bəli, hoş gəlmisiniz. Hoş gördük. Növbədə başlayaq sizdən, hürmətli Fuad müəllim. Bu beynəlxalq olimpiada harada keçirilirdi, hansı şərtlərlə və hansı növlər üzrə uşaqlarımız orada iştirak ediblər? Mən də hər birinizi salamlayıram. 8-ci beynəlxalq Avropa Qızlar Riyazət Olimpiadası Ukraynanın Kiyev şəhərində təşkil edilir. Deməli, Beynəlxalq Riyazət Olimpiadasının təşkilat komitəsinin rəhbəri İngiltərəli Jay Smith-in təklifi ilə artıq 8-ci ildə keçirilən qızlar arasında Riyazət Olimpiadası, baxmayaraq ki, adı Avropa Riyazət Olimpiadasıdır, ancaq dünyanın hər bir tərəfindən burada məktəblər iştirak edirlər. Şimali Amerika, Cənubi Amerika, Avstraliya, Yaponiyadan sırf riyaziyyat üzrə 50-yə yaxın tam 50 komandanın iştirakı ilə keçirilən bu olimpiadada məktəbli şagirdlər iştirak edirlər. Orada şagirdlərimizə 2 gün olmaqla hər gün 3 sual təqdim olunur və o 3 sualın həlli üçün şagirdlərə 4 saat yarım vaxt verilir. Aydın məsələdir ki, orada suallar kifayət qədər ağır və kifayət qədər çətin olur. Ancaq biz fəxrlə söyləyə bilərik ki, bizim məktəblilərimiz orada nailiyyət əldə ediblər. Biz ilk dəfədir Avropa, biz üçüncü dəfədir həmin olimpiyadada iştirak edirik və ilk dəfədir ki, artıq ölkəmizə medalla geri dönmüşük və ümid edirik ki, gələcəkdə bu nailiyyətlərimiz daha da artaraq davam edəcəkdir. Çox gözəl və istəyirəm bizim qəşəng qızlarımızdan. Bəli. Fidan kimdir? Fidan? Fidan sənsən. Fidan, danış görək necə oldu sənin bu olimpiyadada iştirakın? Çox yaxşı oldu. Birinci medalla gəldim. Birinci medalla, o takmışsan onu, elə mi? Bəlli bəzəkli birinci. Sonra? Sonra məsələlər çox çətin idi, amma bir neçə nəsini eləyə bildim. Əlindəki diplom nədir? Bu sertifikatdır. Burada deyir ki, birinci medal qazanmışam. Fidan utanacaqdır, çox yavaş-yavaş. Sən bu dağılışın məcbari olacaq mısın? Məsələn, misallarda yəqin tədbiq edirik. Daha çox yazı pozdur. Yazı çox olmaq. Amma keçən gelişim var. Keçək bana digər qızlarımıza. Adınız nə idi? Şəms Əliyeva. Şəms, bir sənə maraqlıdır mənə. Mənə maraqlıdır ki, axı biz riyaziyyatdan təhsil alar ki, məktəbdə 7-ci sinif tutaq ki, ayrı riyaziyyat var, 8 ayrı. Bunun cəbri var, bunun həmdəsəsi var, müxtəlifdir. Burada bu cür kateqoriyalara bölümlər var idi mi, yoxsa necə? Bəli, 4 bölüm olur. Kombinatorika, həndəsə, algebra, bir də ədədlər nəzəriyyəsi. Demək olar ki, olimpiadada bu bölümlər üzrə hər bir suala rast gəlmək olur. Amma məktəbdə gördüyümüz suallardan qat-qat fərqlidir. Çətin idi, yoxsa necə? Təbii ki, çətin. Çətin idi. Öhdəsindən gələ bildiniz. Hə, demək olar. Uğurlar sizə, çox gözəl. Digər bizim Zəhra. Zəhra, siz nə üzrə iştirak etdiniz? Görəm, diplomunuz da var. Həmin olimpiadanın xüsus mükafatı olan həvəsləndirici sertifikat qazandım. Olimpiadada ikinci iştirakçım idi. Ümid edirəm ki, daha yaxşı olar. Çox gözəl olurlar. Fadəm, uşaqlarla necə işləyirsiniz? Necə hazırlayırsınız uşaqları bu olimpiadalara? Həm də belə çox danışmırlar. Yaxşı bilirlər, amma danışmaqları yoxdur. Daha çox təvazkarlar belə deyək. Düzdür, biz biraz da ola bilər ki, həyəcan olsun uşaqlarda. Təhsil Nazim müvafiq əmrinə əsasən beynəlxalq olimpiadalara hazırlıq mərkəzləri yaradılıb. Bu hal-hazırda Bakı şəhərində fizika rəzət tamali üçün, kimya biologiya tamali üçün və Sumqayıt şəhəri elmlər tamali gimnaziyada olimpiada mərkəzləri yaradılıb və hal-hazırda 250-yə yaxın şagird həmin mərkəzlərdə dərsdən kənar fəaliyyət olaraq olimpiadalara hazırlaşırlar. Bu mərkəzlərdə biz yerli və əcnəbi müxtəlif universitetlərlə, akademiyanın institutları ilə əməkdaşlıq edirik. Uşaqlarımız laboratoriyalara gedirlər, ayrı-ayrı müəllimlərin dərslərini dinləyirlər. Nadir məsələdir ki, il ərzində təxminən 15 sayda müxtəlif olimpiyalarda iştirak edirlər və yavaş-yavaş ölkədə olimpiyada adət və ənənəsini daha ciddi yaratmaya çalışırıq. Maraq artır. Bu il artıq Respublika olimpiyadalarının təşkili və keçirilməsi, beynəlxalq olimpiyadalarda əldə edilən nailiyyətlərin uşaqlara gətirdiyi stimullaşdırıcı qərarlar uşaqları olimpiyadalara daha da maraqlandırır. Bilirsiniz, Azərbaycan hökumətinin istedad uşaqlarla əlaqələr verdiyi qərarlar uşaqları kifayət qədər maraqlandırır. Beynəlxalq
olimpiyadada qalib olan şagirdlərimiz artıq Dövlət İmtihan Mərkəzinin hətta keçirdiyi imtihanda iştirak etmədən birbaşa Azərbaycanda istənilən universitetin istənilən ixtisasını seçə bilmə haqqına sahibdirlər. Hətta bu dərəcədə onlara? Bəli, bəli, artıq keçəndən bu qərar var və onlar hansı yaşda və hansı sinifdə və hansı fəndən bu nailiyyəti əldə edilməsindən asılı olmayaraq. Bu kifayət qədər ciddi bir qatardır. Olur ki, öz sahənizə sizə uğurlar arzu edirik. Gələn dəfə həyəcanlanmayın. Daha fəal olarsınız, həyəcanlanmayın. İndi biz sizə çox maraqlı süre təqdim edəcəyim. Sizə həm də bir tamaşaçılarımıza. Daha bir istedadlı məktəblidən, uşaqdan danışacaq. Məsələn, siz, bax, biz demək... Necə ki, siz riyaziyyatda uğur əldə edirsiniz. Qara qələmlə fiqurlar çəkə bilirik, rəsimlər çəkə bilirik bəzən. Siz düz riyazi fiqurlar çəkirsiniz. Amma bizim dostumuz maraqlı rəsimlər çəkir. Gəlin, baxaq görək, o bunu nə cür yerinə yetirir dostlar. Daha bir istedadlı gəncimizlə tanış olaq.